Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Putinin ürəyi dayanıb. Peskovdan açıqlama, Rusiya Prezidenti Vladimir Putinin həftə sonu ürəyində problem olması xəbəri doğru deyil. Xarici mətbuata istinadən xəbər verir ki, bunu jurnalistlərlə açıqlamasında Kremlin mətbuat katibi Dmitri Peskov deyib. Onun vəziyyəti yaxşıdır, deyilənlər növbəti söz söhbətdir, deyə Peskov bildirib. Qeyd edək ki, bir sıra Telegram kanallarında Rusiya Prezidentinin səhhətində yaranan problemlər barədə məlumat yayılmışdı. Onun ürəyinin dayandığı və həkimlərin müdaxiləsindən sonra özünə gəldiyi yayılan xəbərlər arasında idi.